Salam, hər vaxtınız xeyir olsun. Mətbəxə dair hər şey kanalında sizləri xoş gördük. Bugün sizlərlə banka qaynatmadan yağsız, soğansız qışlıq badımcan yeməyi hazırlayacağıq. Bunun üçün 4-5 litr suya 2-3 xörək qaşığı iri xörək tozu əlavə edib yaxşıca qarışdırırıq. Sonra iri kublar şəklində doğranmış 2 kg badımcanı duzlu suya əlavə edib ən azı 1 saat gözlədirik. Ardınca isə badımcanlar ehmalca sıxıb təkrar yumadan yeməyi bişirəcəyimiz qazana tökürük. Üzərinə 4-5 ədəd doğranmış yaşıl biber, 5-6 ədəd qabığı soyulub doğranmış pomidorları əlavə edərək ocağa bişməyə qoyuruq. Yemək ağzı bağlı şəkildə suyu azalana qədər ara bir qarışdıraraq bişiririk. Ocaqdan götürmək 15 dəqiqə qalmış xırda-xırda doğranmış cəfəri və zövqə görə duz əlavə edirik. Məsləhət üçün deyim ki, yeməyin tərkibində yağ olmadığı üçün dəmir qazanda bişirən zaman istər-istəməz az da olsa yapışır. Odur ki, tefal qazanda bişirmək daha yaxşıdır. Yemək tam şəkildə bişdikdən sonra ocağı söndürmədən xodunu alıb, qaynar su ilə sterilləyərək qurulanmış bankalara yığırıq. Bankaları və qapaqları yeməyə yığmağa yaxın sterilləyirik ki, hamısının istiliyi eyni olsun. Sonda isə ağzını hava keçməyəcək şəkildə bağlayıb bir gün yun adyalda saxlayırıq. Daha sonra açıb gün düşməyən sərin yerə qoyuruq. Qışda isə yeməyə yağ soğanı əlavə edərək bir neçə dəqiqə qovurub, zövqə görə yumurta vurub süfrəyə veririk. Sonda onu da qeyd edim ki, istəyənlər ağızdan uyğun olaraq bu yeməyi acı istiotda vura bilərlər və badımcan tumludursa, sıxdıqdan sonra axar suda yumaq lazımdır. Bəyəndinizsə bəyən düyməsinə basmağı və rəy bildirməyi unutmayın. Bugünlük məndən bu qədər, hələlik.